Salam, sabah nasıl kıyır? Bugün yağışlı bir gün uyanmışım. Ayın 3'üydü. Tam da yerine düştü. Sesim yaxşı olsaydı mahnı okuyardım. Bugün ayın 3'üydü. Bugün hələ də tətil günləridir. Bugün kosmetoloqun yanına gedəcəm və bir neçə prosedurlar edəcəyik. Kosmetoloq dediyim öz mamandır. Prosedurun nə eləyəcək? Prosedura gəlsək. Mənim göz altlarımı yəqin ki, görməmiş olmazsınız, fikir verməmiş olmazsınız. Məsələ buradadır ki, mənim bu göz altı torbalarım yaşla əlaqəli deyil. Hardasa mənim 4-cü sinif şəklim var, orada belə mənim belə gözüm altı, yenə də bu vəziyyətdədir. Yama şəkil tapsam, buraları bir yerə qoyaram, baxarsınız. 3 yaşına girəcəyim üçün düşünürəm ki, artıq vaxtıdır, yəni eləyə bilərəm nəsə bura. Belə, prosedurun nə olduğunu, necə olacağını, nəyə xeyir olduğunu mən yox, ora gedim. Mamam isə başlasalar, daha yaxşı baş salmış olar. Görək, mənə də maraqlıdır. İlk dəfə belə bir şey eləyəcəm. Görək, saat 12-dədir. 12-də getməliyəm. İndi saat hardasa 10-a qalıb. Səhər yeməyini yeyim, hazırlaşım, çıxım. Onsuz make-up eləməyəcəm. Çünki yəni, təbii ki, kosmetoloqun yanına make-up-dan gedəsi deyilik. Düzgün insanlar var. Ama ben onu başa düşə bilmirəm. Görüşərik orada. Prinsessalar. Deməli, mamamın dediyi formada məni prinsessa eləyəcək məhlul buyumur. PRXT. amma bu, yəni iynə formasında olmayacaq da. Necə eləyəcəksən? Masaj şəklində dəri yedirdilər. Baxaq. Göynədə bilər axıdan apara. Ha. Ver, verəcəm sənə. Yeləyəcəksən özünü. Yəni, elə bir qorxulu bir şey yoxdur. Yuyan kimi keçib gedirəm. Yumaq olar bugün üzümü? Yox, bugün su vurmaq olmaz. Mən yuyacağım. Üzünə kremi var, mən onu vururam. Hı-hı. Bir 12 saat üzünə su vurmursam, makyaj eləmirsən, bir həftə ərzində heç bir agresiv yuyucu vasitə nəmləndirəcəksən, bir də günəş qoruyucu. Dərini elastikliyə artacaq. Rəngi açılacaqdır. Xırda-xırda nə səpkilər var, hamısı çəkilib gedəcək. Pora yığılacaqdır. Ümumiyyətlə də gözəl bir dəriyə. Bir də ki, dəribin o qeyri bərabər rəngi bərabərləşəcək. Sən həm dərində əsas problem odur ki, dəri rəngi qeyri bərabərdir. Çoxu bitib, qapağı da qırılır, amma olsun, 25-dən 15-dən.
Deməli, gəldim olan çıxdım, gəldim məsək bizə. Burada mən tablo belə şəkil, çərçivənin içində şəkil sifariş verdim. Deməli, gəldim evə. Orada üzüm haqqında, üzüm olan prosedur haqqında danışdıq. Amma gözaltı prosedurundan kifayət qədər məlumat verə bilmədim. Fürsət olmadı. Belə deyim ki, nəyə xeyri var? Göz altındakı olan çirkləşmənin, rəngin aradan qaldırılması, mimik qırışların aradan qaldırılması. Mən Moa'dan istəmişdim botoks, nə yalan deyim, ki tamamilə bu gözümün altındakı torbalardan qurtulum. Sadəcə mama da mənə dedi ki, yəni dərhal botoksa keçmə. Yoxlayaq bunu, baxaq. Bunu yoxlayaq, baxaq, görək nə dərəcədə xeyri olacaq. Belə, yəni hələ ki üzümü yaxşı hiss eləyirəm. Həm üzümdə, həm göz altında. Sadəcə belə deyim ki, təbii ki bunun təsiri dərhal hiss olunmur. 2-3 gün keçməlidir. Və bir neçə seans lazımdır. Mən yəqin ki 2 seans. Əsas odur ki, gözümün altı nə qədər iynə yeri deyildi, amma göylük yoxdur, şişlik yoxdur. Yəni əvvəlki kimi özümün sadəcə göz altı torbaları. Ümid edirəm ki, keçən xeyri olar və canım bundan qutarar, botoksa üst tutmaram. Amma üzümə gəldikdə isə üzümdə yəni dəhşətli dərəcədə bir dartılma hissi hiss eləyirəm. Çox qəribə bir hissdir. Üzüm, amma üzümdəki fərq əməli başda hiss olunur məncə, bilmirəm. Kameradan hiss olunur, ya olunmur. Belə, yorğunluqdan ölürəm. Dəhşət soyuqdur, dəhşət soyuqdur. Hava, tez yemək yemək istəyirəm. Çay içib, tez zorunda bağlı oturub, oh, gecə kimi saat 12-yə kimi oturmaq istəyirəm. Mən tezə serial çıxıb, ona baxmaq istəyirəm. Bəlkə ona başladım. Görək, belə. Bu arada özümün bir dənə də dekor əşya aldım. Çox kiçik bir şeydir. Onu göstərmirəm. Çünki istəyirəm otaq turu videosu çəkim. Orada göstərərəm nəyə hardan aldığımı, nə aldığımı, hamısı xırdalıqlarına kimi. Belə. Üzümü hər zaman kimi öz təmizləyici vasitəmlə yudum və lasyonla sildim. Amma üzərindən nəmləndirici bu kremi istifadə elədim. Bunu mama gətirdi mənə. Biraz yağlı və ağır kremdi belə deyək. Amma həmişə bunu istifadə eləməyəcəm. Haradasa bir həftə bunu istifadə görüşəndə deyəcəm sizə. Baxın, oralarda uzaqlarda bir yerdə şuşalar gəlir. Say hi to my mom. Deməli, gedirik şuşanın ad günü üçün yer danışmağa. Yəni, bilmiyorum, xəbərimiz var ya, yoxdur. Bizim ad günlərimiz hazırlıqsa 4 günlük var. Buna görə birbirimizə hədiyə almaq. Məncə çox məntiqli. Çox sürpriz sevən insanlar olaraq birbirimizə hədiyə alacaq. Yemək yiyək. Sonra enerji yiyək. Ay, sağ ol. Sonra enerji birbirimizə hədiyə alaq. Ay, sağ ol. Sən iki qiymət edin, işdirəm, qulağım səndən. Narahat olma, buraları qoymayacaq. Narahat olma, buraları kesəcəm. Sonra da bir ekrana göstərirlər ki, qoydu hamısını. Ay, səncə o strateşik qiymətlərdir. Hə, şeydir, sonra da yemək ki... Heç yerdə yeri yoxdur, Cəmal, heç yerdə.
Her yerdeki sıranı görsəz. Yəni Allahın va piyanosunda belə yeri yoxdur. Yəni Madonna'nın belə qabağında belə bir quyruq var. Yəni dəhşətli bir şeydir. Başqa dərk verməz. Qısa və konkret, bütün gəncəyi fulandıq. Mall, mallın ətrafındakı mağazinlər, yəni hər yeri. Hamısını qurutduq, heç nə yoxdur. Yəni hədiyə heç nə yoxdur, birbirimizin ehtiyacı var. Bizə gəldik şeyə, İçər şəhərə. Gidirik limaka, limaqdan heç olmasa sifarişlərimiz gəlib. Əslində bayramdan qabaq sifariş verilmiş. Bu da iş gün deyildir. Ona görə indi gəlib. Yəni, əməli başlı bağlı, yəni bundan daha uğurlu bir gün ola bilməz yəni. Bugünün sonu bu. Süper. Mən vlogu burada qısara bilərəm əslində. Ay, da. Göstər adamı. Oradan. Onda mən də gəldim. Sən qısara. Saat 10-a işləyir. Amma hədiyələri aldıq əsas oldu. Bu hədiyələr başımıza bəla oldu. Yenə burada yorğun olma yəni ifadə edəcək sözlər tapa bilmirəm. Gedim makyajımı silim, üzümü kremliyim, paltarımı dəyişim. Yatım. Geç dur şey. Atım sabah gideceğim dırnaqlarımı tezeləməyə və saçımı kəstirməyə. Belə. Belə işlərim var. Sabah 23-ün 3-cü günüdür. Sabah 22-nin son 1-ci günüdür. Son 1. Yəni sabah 22-yə son 1. Yox, sabah 23-ə son 1. Başım işləmir, nəysə. Bay bay. Belə.
Özüme sabaha tortum için şamda aldım. Yani iki mission completed. Demeye bile sonuncu gün yine ben burada. Aslında her ad günümde biraz heyecanlı olurdum ben. Ki yani büyürem daha bile yani yeni şeyler gözlüyorum hani falan bu cür. Yani tabii ki yine de gözlüyor. Ama ne yalan diyeyim 23 yaşıma girmeyince çok da hevesli olmamışım. Ki hem de 23 yaşım olacak böyle hele. Ne bileyim yaş arttıkça adam biraz daha geriye kayıtmak istiyor. Yani bunu artık daha yaş başa düşürem. Tabii ki özüm hele de 23 hissedemiyorum. Yani bence en asıl olanı budu. Böyle çok böyle danışmayacağım. Ay bilmiyorum 22 bana bunu öğretti. Ben böyle oldum, öyle oldum. Böyle şeyler ne bileyim ay bu uğru elde ettim, bunu öğrendim falan filan. Yani bunları danışmak benim gerek ki benim işim değil. Yani başka benim etrafımdakilerin danışası bir şeydi yani. Bence benim özümün özüme demeyi çok da böyle düzgün alınmaz. Büyürem daha da bir başka bir böyle diyeyim, bir başka bir sayfa açılır önümde. Ama yani yine de maraklıdır. Yani bilmiyorum belki de bugünün sabahın hiçbir farkı olmayacak ama bilmem olmaz yani zaman insana ne getirecek. Böyle ümit ederim ki video hoşunuza geldi. Ümit ederim ki sıkılmadan sonra kim baktınız. Eğer baktıysa zahmet olmasa bana kametlerde bildirin. Ve bu cür videoları beğenirsinizse bana deyin daha çok çekeyim. Ya da hansı növ videoları beğenirsinizse deyin onları çekeyim. Böyle izlediğiniz için bir de çok sağ olun. Zahmet olmasa videomu like etmeyi ve kanalıma da abone olmayı unutmayın. 23'te görüşene dek.